Abdullah Bəsri nəql eləyik, deyik evimin divarı üşdü, getdim bazar Bəsriyə karigər gətirəm evin divarını dikməyə. Gördüm bir cavan bazarda əyləşib, bir bel yanında var, bir zəmbil, əlində də Qur'anı, məşğullu Qur'an oxuyuk. Dedim, aa, istəyirsən karigərçilik eləyəsən, dedi, bəli. Sual elədi, mənə nə qədər verərsən, dedim, iki dirhəm. Bir dirhəm. Dedi bəsim, durdu belin külüncün götür düşdü yola. Gəldi axşamacət bə əndazi iki karigər işlədi. İstədim izafə verəm, dedi həmin iki dirhəm o mənim bəsimdir. İzafə almadı, həmin iki dirhəm. Aldı getdi, sabah getdim bazara, dedim dünənki karigər. Dedilər ufaqa şənbə gələ işləməyə, şənbə işləyir, ulusun çıxardı, ondan gedək ibadətdən məşğul olayıq. Həftədə bir gün işlər, qalan günləri işləməz. Həftədə bir gün gələ karigərçilik elər. Rusun təhiyyə oyuncuları məşğul ibadət olar. İstəsən onu görəsən şənbə gəl. Getdim şənbə həftəyə ayında şənbə qəyib. Şənbə gəldim, gördüm oturub, apardım işlədi. İşimin qalanını gördü. Yenə gəldim, müntəzir oldum həftəyə ayında ola. İstəyən fəqat bu cavana işlədəm işimi. Əhli kəsb, əhli ibadət, bikarçılıq insanı günaha salıyır. Rivayətdə varımızda bikarçılıqdan böyük məfsədə yoxdur. Əş-şəbabı vəl-fəraq. Məfsədətun əyyü məfsədə. Burey cavanlıq, bikarçılıq bir məfsədədir, əcəb bir məfsədə ki, onun kimi fəsad törətməz. Bu cür bir şey, cavan ola, bikar ola, camiyəni fasid edər, dünyanı fasid edər. O ki, cavanlığa görə şüq tapasan, iş tapasan, məşğul eləyəsən cavanlığı. Adam özü də özün məşğul eləyə bilər, özün məşğul eləcək. Özün məşğul eləməsən, nəfs səni məşğul eləyəcək, hey vəsvəsiyə salacaq səni. Ondan bir də görəcəksən, əlində nəyin var əlindən gedib. Dinin, məzhəbin, vilayətin, hamısın əlindən. Həftəyə sevun getdim bazara, gördüm bazarda yoxdur. Dedim, yoxdur, gəlməyib. Dedilər, filan xarabədən mərizdir, yıxılıbdır. Gələ bilmək işləməyə. Getdim xarabəni tapdım, gördüm bəli zəmbin qoyub başının altına. Yıxılıbdır, halət-i ehtizardadır. Dedim, ay cavan, Abdullah-ı Bəsriyəm, yəni səni həmin karigərçiliyi aparan kişiyəm. Dedi, tanıdım Abdullah-ı Bəsri, gəldin. Dedim, cavan, deməyisin, sənin adın nədir? Dedi, mən də Qasim İbni Harun Əbbasiyəm. Dey, bədənim dərziyə düşdü. Xəlifi Əbbasın nə oğlu? Kəsi ki, günə deydi, harada batıysan, bat, mənim mülkümdə batacaqsən də. Harunə Rəşid, belə ha. Tamam məmalik İslami hükumət edib, tamam məmalik İslami, bir qədər qudrət olubdur, tamam imkanat əlində. Xuləfayı Bəni Abbasda Harun Rəşiddəki qudrətli hükumət edən olmayıbdır. Belə bir səltənəti, amma oğlu gəlibdür xərabədə cavanlığında can verir. Dedi, mən lərziyə düşdüm, dedi, nicaran olma ki, fəqat mənim vəsiyyətimə əməl elə. Mənim bu belimlə zəmbilimi verərsən qəbir qazana. Qəbir qazar, mən üçün qəbir qazır. Məni dəfn eləməyə bu Quranımı da hər kəs istəsən, mən üçün də bir Quran oxuya, Quranımı da ona verərsən. Amma bir dənə ənquştərim vardı. Bu ənquştəri, bu üzücü də veriyəm sənə. Ruzi döşənbə apararsan Bəğdadə, cələsi umumi Harun Rəşiddə. Deyərsən, Qasım dünyadan getdi. Üzüyü də ki, sənin xəzanından ona çatmışdı, dedi, qoy xəzanın üstündə özün Allaha cavab verərsən, Qasım cavab verə bilməz. Bu yəqzədir, bu bidaridir. Bu bidari insana üz verəndə insan dirilir, qəlbi insan həyat tabi. İnsan tövhidə mütəssil eləyir. O cümləsinin, hədisinin zihnimdən getdi bu nüştəsi, ondan deyil vəsiyyətindən sonra haldan getdi. Haldan getdi, iki dəfə əyləşdi dura ayağa. Hey, təkkiyə verdi duranmadı ayağa. Ondan dedi, Abdullah-ı Bəsri, əlimdən yapışmıysan, axı Moğlam, ağam, sərvərim, Əmirül Möminin Əli ibn Əbi Talib gəlibdir. Əlimdən yapışmıysan, gör, hardan hara insan gəlib çatar, sənin atan şiə, anın şiə, sən eləyə bilərsən, imam zəmanə sahab olasan, Harun Rəşidin oğlu müttəsil olay Əmirəl-Möminə, sən ona bilməzsən. Dedi, Abdullah-ı Bəsri, axı Moğlam, ağam, sərvərim, Əmirəl-Möminin gəlibdir, əlimdən yapışdırım ayağa, yapışdım əlindən, durdu ayağa, səlam verdi, elə əlimdə canı qutardı. Bunlar kimim işlər? Əizukum bi vahidə.
Bak, gözəl möizə edib. Amma qulaq istəyib bu möizəni eşitməyə. Qulaq istəyir insan bu möizəni eşidə. Əizukum bevahidən. Sizi möizə eləyəm. Quran pərverdiqar aləm. Hamımıza Allah möizə eləyir. Bir ləhzə Allahın məhzərində özümüzü görəyin. Şeyx, şinəvəndə hamımız. Əlləşəyin Allahın məhzərində. Əizukum bevahidən. Siz üçün bir dənə möizə eləyəm, nizafə yox. Ən təqumu lillah, Allah üçün yaşayın. Bəs döyü bəşər, bəs döyü. Nə qəm möizə istəyirsən, bundan da yuxarı faiz zati əhədiyyət özüdür. Quranda bizə möizə eləyir. Və o həman hali yəqzədir, yəni ey bəni Adəm, oyan, bidar ol cinən bu aləmdə. Tə gələsən məsir seyrurətündə, o batini hərəkətündə tohidə müntəsib olasan, Allaha özü çatırlasan, xudayı olasan. Odur ki, Əymə əleyhissalam dualarında münacat şəbaniyədə, məqam əvvəldə bəhs az yəqzədir. Bəqzədi, ilahi, ləm yəkunli haulun fəəntəqlə bihi əmməsiyyətik, illafi vəqtin əyqəztəni ilə məhəbbətik, xudaya, mənim heç haulu quvvu hərəkətim yoxudur, özümü məsiyyətdən çıxardam, məgər o zaman ki, özün məhəbbət nəsiminə məni oyatdın, Allah məhəbbətinə oyadı, dubarə qəyidib yatma, ən, Allah sən məhəbbətinə məni oyatdın, çün məni oyatdın, o cürü ki, istəydin oldun. İnsan oyanmasa Allah istəyən ola bilməz. Bəli, bir namaz qılar, təklif götürlər. Oruç tutar, təklif götürlər. Amma əlləşkinə o iki deyil oruç tutanda gözündə oruc olsun, qulağında oruc olsun, ağzında oruc olsun, qəlbində oruc olsun. Bu müqəddəm ol insan oyanmağa. Bəli, oyanmazsan. Onun oruca bir həqiqətdə qərar verilə, şəbi qədri qərar verilə. Deyir gör, oruç tutub şəbi qədri bir şey tapa bilərsən. Əgər tapdın, məlumdur oruç tutubsan. Ki özü bir silsilə bəhsidir ki, bu dua və münacat şəbaniyədə mətrəhdir, mərhələ bə mərhələ yəqzədən sonra insanla uns üz verir. Uns va pərvərdiqari aləm. O ki, deyirsən, mən niyə ləzzət aparmayam, niyə Allahla munus ola bilməyəm, niyə uns tapa bilməyəm, çün yaxçı oyanmamış, xabalıdır hətdə qəld. Xabalıdır adam da bilmir ki, nə danışır. Adam ki, yuxuya getdi, bilmir. Heç zat irtibatı aləmlə qət olur. Tamam aləmlə irtibatı qət olur. Fəqət bir haləti həyat-ı təkvinisi var. O var. Vələ qalan irtibatı qət olur. Dağda yeriyə, dağla işi yoxdur. Çeldə yeriyə, çeldə işi yoxdur. Biləxərə bir şeyin dalısıca bu haləti xabda. İnsan da halı xabı qəflətdə kələmat-ı aləmi vücudunu yoxuya bilmir. Heç nə mənə insana mənası yoxdur. Fəqət insan düşəyib bir şey aləmdə əsası, o iki qərizəsi istəyir, sualı qərizəsidir, onun dalısı icadı qaçıq. Onu tapdığın kəmal hesab edir özlədər. Hal ki, qərizə eyvanda da var və məhdud aləmi təbidir, qutaracaq bu aləmi təbidir, maddədə. Onu dalıca insan qaçıq. Ondan yuxarı insan çıxa bilmir.